Əfsanə xanım, siz öz işinizi sevirsiniz? Bəli, çox sevirəm. İşi sevən insanların üzündən bəlli olur. Bəli, hər zaman gülürlər. Sənin üzündən bəllidir. Bəli, məncə bəllidir. Bəlli deyil. Rüfət usta, müştərilər sizi tərifləyir. Nə işlər əsas görürsüz? Liner edirəm, dodaq edirəm, pudra effekti edirəm. Çox super eləyirsiz. Tağı usta, neçə ildir xırda işlər görürsüz? Gözünüz yorulurmu? Bəli, yorulur, bəyəm hiss olunmur. Hiss olunur, prosta çirisür hiss olunur. Gözlərin çıxıb Çox diqqətlə baxmaqdan düşər sənin gözlərin. Düşsə qaldırar. Ailə xanım, siz qaşları vəbşə düz eləyə bilirsiniz? Mən ümumiyyətlə bütün müştərilərin qaşını öz qaşım kimi düz çəkirəm. Öz qaşınız kimi? Düz qaş, Sizin qaşınız düzdür ki? Düzdür. İşim kimi qaşlarım da düzdür. Ən yaxşı dodaq pudra ustası sizsiz. Bəli, mən Babayeva Qəmər. Siz öz dodaqlarını da eləmisiniz? Permanentdə dodaqlarımda. Qaşınızda da. Qaşımda yoxdur. Şükür Allaha. Müştəriləri razı sala bilirsən? Əlbəttə, master. Bəs təbəssüm bağışlaya bilirsən onlara? Bəli, razı qaldıqları zaman gülümsəyirik. Səncə sən gülümsəyirsən? Bəli, gülümsəyirik. Nərmin xanım, laminatsa qaşların tüklərini çoxaldır. Bəli, laminasiya qaşların və kipriklərin tüklərini çoxaldır. Sənin qaşların kimi. Eynən. Mənim qaşlarım kimi.